Elçimən, mən sizin bir statusa baxdım. Deməli, orada yazılırsınız ki, intihar edən uşaqların valideynlərini cəzalandırmaq lazımdır. Düz intihar edən uşaqlar elə hamısı boşanmış ailələrdə olan uşaqlar deyil, amma hər halda boşanmalarda ən çox əziyyət çəkən, belə deyək də, travmalar alan, psixoloji travmalar alan uşaqlardır. Məsələn, valideynlər ayrılanda, bəli, bəlkə sonra hərəsi öz həyatını davam edir, evlənənlər var, ailə quranlar var. Qurban yalnız uşaqdır. Burada ən çox, bəli, ən çox əziyyət çəkən uşaqlardır. Demək, məsələ belədir. Bəli, valideynlər uşağın hər bir vəziyyətinə görə tam məsuliyyət cavabdehdirlər. Bəzən indi orada mən statusda yazmışam, hər kəsə ətraflı izah eləmək olmur. Başa düşənlər başa düşür söhbət nədən gedir. Axı deyirlər ki, bəlkə uşağın dostları pisdir ona görə. Pisdirsə belə valideyn günahkardır. Bəs sən hara baxırsan? Yəni valideyn bütün hallarda valideyn günahkardır, bütün hallarda. Deməli, valideyn uşağa düzgün tərbiyə versə, sağlam böyütsə, sağlam qidalandırsa, daim onun üzərində nəzarət eləsə, ona vaxt ayırsa, onun tərbiyəsinə, əxlaqına, təhsilinə vaxt ayırsa, əziyyət çəksə, o uşaq heç vaxt intihar edə bilməz. Belə bir şey heç nəzəri cəhətdən belə mümkün deyil. Mütləq şəkildə intihar o yerlərdə olur ki, o uşaq özünü gərəksiz, lazımsız hiss eləyir, ətrafdan psixoloji travma alır, psixoloji təsirlərə, psixoturun terrora məruz qalır, istər internetdə, televiziyada, dostlarından filan. Hər hansı bir formada burada problem var. Bu problemi valideyn görmürsə, artıq bu valideyn deyil və bu adamlar həbs edilməlidir. Çünki onun birbaşa gətirən səbəbkar valideyndir. Valideyn onu vaxtında uşağın psixologiyasını tutmalıdır. Bugün onun vəziyyəti necədir, nə düşünür, nə inir. Təsəvvür eləyin ki, hər şeyə vaxt tapırlar. Məsələn, analar saatlarla seriallara baxmağa vaxt tapırlar, messengerlərdə saatlarla qeybət eləməyə vaxt tapırlar, atalar hansısa öz əyləncələri üçün futbolda, çayxanada vaxt tapırlar, amma uşaqlarına vaxt sərf edə bilmirlər. Uşaqla birlikdə vaxt keçirmək. Mən son dövrdə ətrafımda yaxınlarımdan bircə nəfər belə görməmişəm ki, öz uşağımla evdə şahmat oynaya, şaşqı oynaya, bir crossword həll eləyə, uşaqla məşğul olur. Nadir hallarda bu olur. Yəni, əgər belə bir vəziyyətdə bu uşaq təbii ki, kənar təsirə düşəcək. İki cür təsir var. Ya virtual aləmdə psixotron terrora məruz qalacaq, internetdə, televiziyalarda filan da, ya da ki, real həyatda küçələrdə narkomanların, küçə uşaqlarının təsirinə düşəcək və sən heç xəbərin də olmayacaq bu prosesdən. Çünki sən uşağını izləmirsən, hardan gedir, hardan gəlir, yoxlamırsan. Hətta uşaqları siqaret çəkən valideynlər hiss eləmir bunu. Sən necə valideynsən ki, bu siqaret çəkəndə 50 metrdən adam üstünə nə inirsən, elə bu iyi getmir. Bu, sən heç başa düşsən, bir də uşağını qucaqlamırsan, sən başa düşmürsən, bu uşaq siqaret çəkir. Yəni, bu valideynlər həbs olunmalıdır. Başqa yolu yoxdur. Əgər bir 5-10 valideyn belə həbs olunsa, digərlərinə dərs olar. Valideynin borcudur. Dünyaya uşaq gətiribsənsə, zəhmət çəkəcəksən, sona qədər onun qayğısını çəkəcəksən, ona nəzarət eləyəcəksən, onun üçün çalışacaqsan, onun hər bir vəziyyətini, sağlamlığını yoxlayacaqsan. Bunu eləmirsənsə, sənin dünyaya uşaq gətirməyə haqqın yoxdur. Bəzi ölkələrdə belə valideynlərin əlindən uşaqlar alınır. Məsələn, Norveçdə, bir neçə başqa ölkələrdə də var. Dərhal dövlət gəlir, uşağı valideynin əlindən alır. Əgər uşağın sağlamlığına, fiziki və ya psixi sağlamlığına hər hansı tərəfdən fərqi yoxdur. Valideyn zərər vurursa, uşaq valideyndən alınır, xüsusi mərkəzlərə, dövlət tərəfindən tərbiyə olunur, internet məktəblərdə böyüdülür. Və beləliklə də gələcəkdəki potensial, deyək ki, cinayətkarın, terrorçunun, qatilin, intiharçının qarşısı alınmış olur. Bax, bu mənada valideynlər günahkardır, cavabdehdir. Başqası, heç kim sənin uşağını intihara vadar eləyə bilməz. Əgər sən ağıllı valideynsənsə, düzgün yanaşırsan sadəcə, sən uşağını intihara eləyə bilməz. Bu, milyonda bir bəlkə nəsə bir möcüzəli bir hal ola, sənin iradəndən asılı olmayaraq. Hər hansı bir psixi problem yarana bilər uşaqda, nəsə belə bir hal ola bilər. Bu, milyonda bir ola. Amma biz bugün görürük ki, intihar eləyən valideynlər nəzərdən keçirəndə uşaqların ailələrinə bu aydın görünür. Uşaqla məşğul olunmayıb, uşağa vaxt alınmayıb, diqqət ayrılmayıb, nəzarət olunmayıb. İndi azadlıq verin deyib uşaqlara, bıraxıblar uşaqları tamamilə internetin və küçələrin caynağına. Azadlıq belə olmur. Uşaq 24 saat nəzarətdə olmalıdır. 24 saat. Formalaşana qədər, şəxsiyyət formalaşana qədər. Tam formalaşana qədər belə olmalıdır. Nə qədər ki, biz köhnə vaxt belə gedirdik, bu problemlər olmurdu. Bu uşağa azadlıq sərbəstlik verin prosesi çıxandan sonra bu problemlər 100 dəfələrlə artdı. Deməli, biz nəyisə səhv eləmişik, indi onu qayıdıb bərpa eləyib düzəltməliyik.